Heydər Əliyev mərkəzində tanınmış fransalı akordeon ifaçısı Pascal Conte və Səyyah kvartetin konserti keçirilib. Latın İnciləri adlı konsertdə məşhur tango musiqiləri yeni tərs və aranjimanda təqdim oldu. 2 saata yaxın davam edən proqramda Graciela Puella, Agustin Bardi, Carlos Gardel, Vincent Pasquier və digər bəstəkarların əsərləri səsləndi. Ecazkar tango melodiyalarının sədaları altında peşəkar rəqqasların rəqsləri konserti unudulmaz edən məqamlardan oldu. İndiyə qədər bu proqram Fransa, Braziliya və Finlandiyanın müxtəlif şəhərlərində ifa olunub. Kollektiv konserti hazırlamaq üçün Fransada yaşayan Argentinalı bəstəkarlara köhnə tango musiqilərini yeni tərzdə aranjman etməyi təklif edib. Nəticədə ənənə ilə müasirliyi özündə birləşdirən əsərlər yaranıb. Akordeon ustası Pascal Conte 20 ildən artıqdır ki, Fransada müasir musiqinin yaradılmasında aparıcı rol oynayır. 300-ədək yeni əsərin yaranması onun adı ilə bağlıdır. Pascal Conte bir çox bəstəkarlarla çalışıb, həmçinin teatr üçün musiqilər bəstəliyib. Bakı haqqında təəssüratlarını bölüşən musiqiçi paytaxtımızın təkrar olunmaz ovqatla fərqləndiyini deyib və Azərbaycan regionları adət-ənənələrimizlə və ən əsası xalq musiqimizlə də daha yaxından tanış olmaq arzusunu bildirib. Pascal Conte milli musiqi alətlərimizlə maraqlandığını qeyd edərək, Azərbaycanlı musiqiçilərlə birgə layihə üzərində işləyib, Fransız və Azərbaycan musiqisinin sintezini yaratmaq niyyətində olduğunu vurğulayıb. Səyyah kvartetin üzvləri Angrvan, Matil Sterna, David Bracini və Vincent Pasquier çıxışları ilə tamaşaçıların rəğbətinə səbəb oldu. Mehriban Əfəndiyeva, Ənvər Hüseynov xəbərlər.